səbəblərindən induksiya EEG-si ilə yenə də baxırıq ki, induksiyanın elektrik hərəkət qüvvəsi necədir. Magnet sahəsində hərəkət edən naqillərdə yaranan induksiyanın EEG-si epsilon i bərabərdir VBL sinus alfa kimi təyin olunur. Siz bunu öz iş dəftərlərinizdə də qeyd edə bilərsiniz. Ki, magnet sahəsində hərəkət edən naqillərdə yaranan induksiyanın EEG-si epsilon i bərabərdir VBL sinus alfa kimi təyin olunur. Nə deməkdir? İndi mən izah edəcəm bir-bir. Yadınızda saxlayın ki, əgər söhbət hərəkət edən naqildən gedirsə, deməli mütləq burada sürət olmalıdır. Hərəkət varsa, sürət olmalıdır. Hərəkət yoxdursa, sürət olmayacaq. Ona görə də bir mənalı şəkildə EEG sözü var və yanında hərəkət edən naqil varsa, sizə lazım olan düstur bax bu olacaq. Naqil hərəkət edəndə onun EEG-si VBL sinus alfa kimi təyin olunur. Asan da burada da yazılıb. Hərəkət edən naqil sözü gördükdə bil ki bu düsturdan istifadə olunur. Epsilon i bərabərdir VBL sinus alfa. V sürətdir, B induksiyadır, vahidi Tesladır. L nədir? L naqilin uzunluğudur.